Böyle bir askılı bir madeydi. Bu da yeni koleksiyamızdandı. Çok köşeydi. Libastı, çok gözlerdi. Salam. İnşaatçılarda ağ çiçeğim saraylı üzbəyüz yolda. Nazik kapronka materialına çok güzel bir, böyle bir gözellik. Kıymet 240 manat ve böyle bir gözellik. Süper modeli. Hakikaten de elinde o şey çok böyle şık gözellik. Türkönü. Nöbetçi böyle bir gözelliklik var. Böyle bir modelimizi teklif edemek istiyorum sizlere. Demeli, burada ne gelir? Burada 42 razmerleri var, böyle. Sirotka, bütün böyle bir kolu, detallı işleme çok güzeldi. Çok şık bir modeldi. Ölçü vahidi 44'ten 50'ye kadar 220 manat. Böyle bir gözellik. Yeni gelen. Bir aylık, hələ ki bir aylık elde edə bilərsiniz krediti xanımlar. Gel, gel. Böyle bir gözellikimiz var, renk çeşitleri. Tüz mavisi, saps mavisi, bir de qarası. Qiymət axtarıram. Yəni bu qiymətə düşə bilməz. Yanında qolunu görmədiniz. Obisi qol, hə. 225 manat. Bu modelimizin qiyməti 225 manatdır. Bəli. 42 raz bu göstərdiklərimizin hamısı 42 ölçülərə gedir gözəl xanımlar. Bəzi modelləri bəli. Biraz qısa, çox uzun olmayan donlar var. Nərgiz nöqtə Salih bəli var. Səbirli olun, Safra xanım yavaş-yavaş göstərəcək. Prinsipi çok malamelkadır, elə o bəzi 40'lara da belə gedər. Bak, bu əlimdəki 44'dür, ama 42 kimi hesab olunur da, biraz belə xırda bədəndir. 220 manat ölçü vahidi 42'dən 48'e gəlir. Sonra neyi göstərim sizə? Yeni gələn, bak belə bir yaşıl gözəllikləri göstərim sizə, bak belə bir super bir gözəl bir libastır. 215 manatdır, 44'dən 50'ye qədərdir. 54 bədəni var, bəli. Bəzi xanımlar qeyd edir ki, mən çox da iri belə bir... Salam, var tolum. Bu həmən ona dedi ki, daha da yığcam göstərir xanımları. Həm rahat, həm yüngül, həm də ki, görüntülü. Növbəti belə bir gözəllikimiz var. Bu bizdə son bir ədəd qalıb, amma bildiyim qədər Sumqayıtda bunun başqa... Bəli, rəng çeşidi var. ...bunları mövcuddur. Qısa tatlı. Qiymət 240 manatdır. Ölçüsü bizdə son ədəd 48-50 qalıb. Nə deyirlər? Qısa toydum. Qısa toydumlar. Baş üstə xanımlar, səbirli olun. 54 istəyən xanımımız, 54 ölçü istəyən xanımımız. Baxın, bu modelimizin 54 ölçüsü var. Qiymətdəki 210 manatdır. Bəli. Xanım, Xəcə xanım, hal-hazırda canlıdır, ona görə ölçü gələcək. Onu indi göstərərik. Baxın, altında səlgin alın. Gedin, göstərin istəyirsə. Gəlmək istəyirsə xanımımız. Yəqin skrin eləyin ki, gözəl xanımlarımız canlı saxlanılmır TikTokda ona görə. 235 manat da belə bir rahat, gözəl bir libasımız. Bu da kloş ətəkdir. Kloş ətək, özü də bunları da kloşdur. Sumqayıtdakı ünvanımız Qızıl Bazarının içərisində, Cavid Molun içərisində yerləşir. Canlımız inşaatçılar filialı. Üzbüz kontakt formu sırasında. Bak, belə bir gözəlliklərimiz davam edir. Daha düz bir modeldir. Ölçü vahidi 44'dən 50'ye qədərdir. 210 manat. Balerina firmasından. Süper firma, bəli. Balerina çox gözəldir. Ekskluziv modelimiz. Qiymət neçəyədir? Ekskluziv olaraq qiymətdə qalsın. Yox, deyək Safura xanım.
demeyeyim. Hə, yəni olaraq qalsın. Yaxşı. Maraqlı oldu. Qalsın. Maraqlı olmadı ki. Bax bir qolu belədir, bir qolu da belə şleflidir. Çox gözəldir. Çox qəşəng bir şeydir. Bir qol isə bütün da belə xırda daşlarda, bitirlərdə toxunulub. Ma belə bir gözəllik. $240 Bax belə bir gözəllik. 44-dən 50-yə qədər üç vahidi mövcuddur. Çox. Elə bir şey soruşur, elə bir şey deyirlər xalva, yəni real olmayan bir şeydir, yəni ən azı desəydiniz ki bizə ki, biz axşam canınıza baxacaq, mənə bu paltarı göstərərdir, deyərdim hə, amma siz o deyir ki, olmayan bir şey istəkləri istəyirsiniz, bax elə bir iki rəngdə gözəlliklər. Neçəyədir Safra xanım? 210 manat. Да? Сафура ханым, как вы? Я хорошо, как вы? Сафура. Мавиляре кечай, Сафура ханым. Кечет алмак стилем. Эксклюзивым кимет. Кечай. Эксклюзивым кимет им билмей стиенлер чоқты. О да эксклюзив, да. Скрин элиен. Стопта скрин элиен бильме сөз инстаграмда дақыр олуз. Ордан. İnşallah. Baş üstə gözəl xanımlar. Safura xanım, qırmızı don istəyirlər, nədənsə. Çox. Bəlkə ziyafətlərdən artıq bir damcı gündəliklərimizə keçək bir az. Bir damcı duran maviləri göstərin, bir damcı. Şalvarlı dəstək istəyirlər. Bu gözəl modelimizin. Salam, əsgərli Sevda xanım. Zəhmət olmasa canlımıza saxlayacaq, oradan daxil olub təkrar baxarsınız. Qabağı da yəni çəkmişik başlanmışda. Əlimdəki 240 manat. Buyur xanım, ağlayır bayaqdan. Ağdon, ağdon. Vay, vay. Ağdon görmək istəyən xanımlarımız şu. Ağdon görmək. Ağdon. Qara ziyafətlər də göstəririk. Xahiş edirəm. Xahiş edirəm. Narahat olmayın, gözəl xanımlar göstəririk. Podiumda görmüşdüm sizi. İndi sizə nə gizlə görürüz? Bəli. Nə xoş bizə. Salam, müəllim üçün nə jilet var, zəhmət olmasa göstərərsiniz. Gözəl xanımlar. Baş üstə xanım. Bunlar da eksklüzivdir, bunların da qiyməti deyilmir. Tamamlarsa məlumat verirsiniz. Orada təkəslan mavi istəyir xanım. Təkəslan mavi, yəqin bunu deyir. Yəqin bunu deyir xanım, təkəslan mavimiz. 260 manatdır. Bak. Son bir ədəd qaldı, 52 ölçü. Özü böyük bədən. Sonra bax bu modeli də çox bəyənirik, çox sevilən bir modeldir. Yaşıldan bir ədəd qalıb, mavidən bir ədəd qalıb, qaradan isə 2 ədəd, 245 manat, 44-dən 50-yə qədər ölçü vasitələrimiz mövcuddur. Balın əçək. Şalın deyil, yaşıl rəngdə qırağa qoydum. Budur da. Qaranı göstərin istəyir xanım. Yaxşı. İnşaatçılar filialıdır. Hal-hazırda canlı yayımız inşaatçılar filialındandır. Axçıçayım Saraylı Üzbəyiz yolda kontaktomun sırası yeni tikili binanın ikinci mərtəbəsi.
Salam, bugün iki geyim aldım. Hamınız o qədər mehribansız. Çox sağ olun, gözəl xanım. Allah var eləsin sizi. Ünvan inşaatçılarda Ağçiçəyim Sarayılı Üzbəyiz yolda. Kontaktomun sırası. Yəqin ki, bu geyimi deyirdiniz xanım. Ayrıl xanım qoyub bu geyimə. Bəli. Sabah mən yoldaşıyla gəlib. Biraz keçək dark minlərimizdən göstərək, gündəliklərimizdən Safra xanım. Ondan sonra yekunlaşdıraq. Yaxşı? Yaxşı. Gəlin görək, gəlin böyük bədən. Analarımızı da unutmayaq. Bunu birinci göstərək, bu son bir ədəd qaldı. Analarımızı unutmadıq. Dark minlərimizi göstərik, deyə? Analarımızı, nənələrimizi. Gözəl xanımlarımız var bu modelimiz. Bunun həm libası tək qalıb, həm şalvarı var. Var, 40 ölçülü də var gözəl xanımlarımız. Sadəcə indi biraz böyük ölçüləri göstərək. Nə göstərək? 40 ölçü istəyir xanımımız, malacaşma. Small size səhifəmizdən daxil olub baxa bilərsiniz. Bu da bizim kübar xanımlarımıza, belə bir gözəllik var. Burada libası jatır materialdan çox gözəldir və üzünə çox qəşəng belə bir pəncəyi var. 50-dən 56-ya qədər. Ekskluziv gəl baxıb. La hamısını göstərmək lazımdır. Bax bu gəldi əziz xanımlar. Yenidən gəldi sifariş biz gəlib gözəl xanımlar gəlib əldə edə bilərsiniz 150 manata. Safra xanım, ağ don istəyən xanımımız var. Bir dənə ağ donu göstərək də. Çünki bayaqdan deyir gözəl xanım. Bayaqdan ağ donumuzun yolunu gözləyir. Belə bir ağ donumuz var. Neçəyədir Safra xanım qiyməti? Qolu belədir, va belə. Çox qəşəng modeldir. Əyində də duruşu çox gözəldir. Var. Var. 185 manatdır. 185 manatdır bu libasımız. Zəhmət olmasa ağı asın yerinə. Növbəti var belə bir gözəl bir yaşılımız var. Ağ don 36 ölçüsü. Var, var. Kiçik bədən small size daxil olur. Orada görəcəksiniz. Va belə bir gözəl, rahat, super bir modelimizi təqdim eləmək istəyirəm. 170 manata. Boyun işləmə, kürək işləmə, va bütün daşlardandır. Görünə gözəldir. Əyində çox baqat oturur. Restorana getsiz, kabuk, makyaj, saç, su. Qırmızı donda görmək istəyən xanımlarımız var. Zəhmət olmasa. 170 manat. Bax, burada iki cürədir. Bu bordo rəngdir. Bəli. Bu isə al qırmızıdır. Burada xamut yaxa gedir. Burada isə kolokolçik. Plati kolokolçik gedir. Belə tülpan formasında. İki dənə cibi var. Qəşəng. Hamısı, deməli, diz altı olan libaslardır. Əhmədli Sarayeva 32 küçəsi gedir. Azza Şirniyyat evi ilə üzbəyiz yoldayıq. 120 manat bu modelin qiymətidir. Deməli, digər modeli isə 125 manatdır. Belə bir gözəlliklə. Sonra. Sanım üstə ayrıq. Onu da göstərik. 170 manat. Belə bir çox qəşəng, kübar bir. Çox kübar bir incə modeli təqdim eləmək istəyirəm. Çox gözəldir. Bütün proşvadan işləməli koftasıdır. Çox qəşəngdir həqiqətən də. Və ona uyğun gözəl bir libasdır. İstəsəz, belə gedin. Bir məclisə getdiniz, oturduz. Belə bir ətəyinə qədər bütün proşvada çox gözəldir. Yenilərimiz hər gün gəlir, gözəl xanımlar. İstədiniz, bunu giyindiniz, belə qəşəng kübar. Nəcə? Ünvanımız inşaatçılarda Ağçiçəyim Sarayılı Üzbəyiz yolda. Kontaktumun sırası yeni tikili binanın ikinci mərtəbəsi. Bu da çox qəşəng paltardır. Cicili bicili və belə bir rahat. Qəşəng bunu bir var xanımlar. Səbirli olun, yavaş-yavaş göstərilir. Belə bir çox gözəl, kübar bir modeldir. Xanımlara uyğun olan bir formada qiyməti 170 manatdır. Super paltardır. Sonra böyük bədən, battal bədən, kilolu xanım var. Darkmin. Darkmin əsərlərindən belə bir gözəl ekskluziv kətan libaslarımız var ki, kilolu xanımlar 52-54, 56-58 bədən
olan çok güzel bir babele bir yaylı esir güzel bir katanlarımız mevcuttu. Kıymet? 215 bilirim, yine de siz dakikleştirin. 215 manattı bəli, arkadaşlar düştünüz. Ama diğerler yoktu, bilmem, yəqin çatdırmaya göndərdim. Böyle katanlar. Xanımlar, yavaş yavaş göstərilir, siz çoxsuz, biz təki, yavaş yavaş keçirik. Gördünüz, bayaq canlıda birinci açanda ziyafətlərimizi göstərdik. İndi də keçid aldıq gündəliklərimizə, biraz böyük ölçülü xalımlarımıza. İndi vaxtımız qalarsa, keçərik dəstlərimizdən də göstərərik. Ətəkli dəstlərimizdən daha çox istəyir xanımlarımız. 155 manatdır. Yeni gələn, bu yeni gəlib. Yeni gələn özelliklerden biri böyle bir avuç firmasından özel bir libastır. Kambı düz paltar. Önünde de böyle bir gördüğünüz gibi böyle bir maraqlı bir saçaq. Demek ki güzel